Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Salatu ve selamu ala abdihi ve rasulihi Muhammedin ve ala alihi ve sahbihi ecma'in ama ba'd. En birinci salam değil amamıza Allah'ın selamına. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Sonra her birimizi Kur'an ve sünneye davet edirem. Hansı ki insanlar Kur'an ve sünne ilə nicat tapırlar. Hər iki dünyada, hər iki diyarda, dünya və ahirətdə. Və Allah Teala insanların islah mənbəsini kitab və sünnə edib. Və kim istəyirsə hər iki diyarda xoşbəxt olmaq vacibdir ona, Kur'an və sünnəyə tabi olsun. Sələfin fəhmi ilə. Allah öz qullarına olan lütfündəndir ki, özün qullarına tanıdıb. Gizlətməyib özünü. Bəyan edib özü barədə. Açıq. Və özü barədə xəbər verib. Adları və sifətləri barədə. Və Allah qullarına qarşı rəhimlidir və onlara hilə qurmayıb. O kəs dər ki, deyir ki, Allah bizə əzab verəcəkdir, niyə yaradıb? Allah Teala sənə əzab vermək üçün hilə qurmayıb. Səni cinayət üstündə tutmaq istəməyib. Sənə əzab vermək istəyənlər sənə hilə quranlardır. Allah sənə hilə qurmuyor. Allah sənə rasul göndərib, kitab göndərib. Bəyan edib. Onlar müjdəliyib və qorxuzub. Yəni, rasullar. Əgər Allah Teala quluna əzab vermək istəsəydi, heç bir müjdəliyən və qorxuzan göndərməzdi. Pisliklər və yaxşılıqlar barədə onlara xəbər verməzdi. Sonra günah üzərində öldürərdi, sonra onlara əzab verərdi. Allah işinə kitab göndərdi, rasul göndərdi. Bəyan elədi. İstəmədi sənin üçün pislik. Əgər o əzab vermək istəsəydi, verərdi. Və səni günah üzərində yaxalayardı. O qədər əzabı haqq eləyən günahlar olub ki, bəzilərimiz ondan tövbə etmişik, bəzilərimiz o günahdan Allaha istiğfar eləmişik, bağışlanma diləmişik. Əgər Allah bizə əzab vermək istəsəydi, o günah üzərində bizi öldürərdi. Allah qullarına şans verir və bəyan edir öz sifətlərini, öz adlarını və Allahın adlarından biri Xaliqdir. Yəni, Yaradan. Və Yaradan yaratdığı şey ən gözəl biləndir. Ələ yələm mən xələq. Yaratdığını bilmirmi? Və o, latiful xabir. O, lütfükar və xəbərdardır. Məxluqatı Allah yaradır. Və məxluqat içərisində insandır. Məxluqat içərisində insandır ki, mükəlləf olub. Həmsinin cindir. Allah onları mükəlləf edib. Adi bir də insanın yaradılışı Quran-ı Kərimdə 4 cürdür. İnsan, Qurana fikir versə, Allah insanı 4 cür yaradıb. Yəni, 4 halda, 4 halla insan yaradıb Allah Teala. İstəyərdə o 4 dənə hala qısa toxunaq müxtəsər. Allah birinci insanı torpaqdan yaradıb, Adəmi. Bu birinci yaradılışdır. Allah Adəmi torpaqdan yaradıb. Ələqəd xaləqnəl insanə. Biz insanı yaratdıq nədən? Mintin. Palçıqdan. Allah insanı minturab, torpaqdan və palçıqdan yaradıb. Bu Allahın insan yaratmaqda olan birinci qüdrətidir. Və birinci qismdir insan yaratmaqda. Yaradılışlarından
bir cismidir. Adem torpağdan yarandı. Ne ata ne ana var. Sonra ikinci insan yarattı Havva'nı. Adem'in kabırgasından. Kabırgadan insan yarattı. Bu da Halik sıfatıdır. Sen dirilde bilmeyecek. Sen dirilde bilmeyecek. Allah Adem'i torpağdan yaradı. Havva'nı Adem'in kabırgasından, kişiden yaradı. Birinci yaratılışta insan hiçbir rolü yoktu. İkinci yaratılışta insan rolü var, kabırgası. O da Adem'dir. Ya eyyuhannâsü ettekû rabbekumun lezî khalakakum min nefsin vâhide ve khalaka minhâ zavcehâ. El-âye. Ey insanlar, Rabbimizden korkun. Hansı ki sizi bir nefisten yarattı, o da Adem. Ve khalaka minhâ zavcehâ. Ondan da zövcesini yarattı. Torpağdan yaratmadı Havva'nı. Havva'nı Adem'den yarattı. Allah'ın bu bir kudreti. Halk elemeyi de. Birinci torpağdan. Sonra kadın olmadan kişiden yarattı. Kadın olmadan kişiden yarattı. Üçüncü İsa aleyhisselam. Kadın vardı, kişi yokuydu. Bu üçüncü merhale. Yani üçüncü Allah'ın insan yarattığı merhale ve cisim. Hele böyle Halik değil, hele böyle değil. Allah ısmarladı, büyüdü, çok büyüdü. Torpağdan yaradı, kabırgadan yaradı. Birincide insan iştirakı yoktu. İkincide kişi iştirak edip, kadın dünyaya gelip. Üçüncüde kadın var, kişi yoktu. Allah subhanahu ve teala her cür istese uşağı verir insana. Her şeye kadirdi. Sadece olarak artık onun sünneti beledi, yolu beledi. Oğla dünyaya gelmesi için kişi ve kadın evlenmeli. Nütfe kadının rahimine düşmelidir. Ama Allah subhanahu teala evvelde ellemeyip torpağdan yaradı. Sonra torpağdan yaranmışın kabırgasından hayat yoldaşını yaradı. Havva'nı, kadını. Sonra İsa'nı, Meryem'in oğlunu atasız yaradı. Bu üçüncü cisim yaradı işte, Allah'ın insan yaratmasıdır. Dördüncü, kadın ve kişinin birleşmesinden yaradı. Allah dört tür insan yaradı. Yani dört cisim, yaratılışla yaradı. Birinci torpağdan, ikinci kabırgadan, üçüncü kadından kişisiz, dördüncü ikisi bir yerde. Halik'di, Subhanahu ve Teala. Ve sonra onlardan kişi ve kadın dünyaya gelip يَهَبُ لِمَنْ يَشَاءَ اِنَاثَ İstediğine kadın verir, kız. وَيَهَبُ لِمَنْ يَشَاءَ ذُكُورَ İstediğine kişi verir. وَيَجَعَلُ مَنْ يَشَاءَ اَقِيمَ İstediğinde sonsuz eriyir, vermir. Bu çok büyük bir Halik'in emelidir. Yani bak insan yaratılışına. Bazıları deyir, biz görürsen gelen var. Ne edin senin geleni? Sen oradan geleni ne edin ki? Sen bir tane insan yaratılış formalarına bak. Sen her şey aydın olacak. Çok ne değerine gelirsen ki? İnsan görür nece, Allah nece sınıf, nece sınıf, nece kisim aydındı. Halk edebilmeyiyle insanlar halk ediyor. Torpağdan insan yaradı. Kişiden kadın yaradı. Kadından kişi yaradı. İkisinin birleşmesinden de yaradı. Kadir de her şey Allah ısmarladı. Ona göre Allah Halik'di. Ötekisi hele insandı ha kardeşler. Hele insandı. Yani insan bu dört tane kisim Allah'ın halk etmeyinle halk olup gör ne kadar heyvanlar var. Yumurta koyurlar. Bazıları doğuşuna olur. Allah bilir heresiniz yumurta koyur. Allah bilir onlardan müddet ne kadardı. Elesi var ki
müddət tez olur, evladlar tez dünyaya gelir. Öyləsi var ki 12 aydır, öyləsi var 9 aydır, öyləsi var ki 5 aydır. Fikir ver. Lakin hamısı xaliq olur, məxluq olur, məxluq, əuzu billah. Hamısı məxluq olur, xaliq, məxluq olur. Xaliq yox, xaliq Allah subhanahu taala. Hamısı məxluq olur. 5 ay dünyaya gələndə 9 ayına bətində olan insan da, nə bilim, yumurtdan bir aya çıxan cücə də. Qəlbi döyünür, ağız işləyir, mədə işləyir. Hamısını xaliq bu kim edir? Allah subhanahu taala. Hələ danışmıram dənizlər, dəryalar və s. və ilaxır. Allah xaliqdir. Biz məxluquq, yaradılmışıq. Və bu məsələ, hansı ki qeyd etdiyi Allahın xəlq etmə qüdrəti göstərir ki, Allah nə qədər güclüdür, biz nə qədər zəifik. Allah nə qədər güclüdür, biz nə qədər zəifik. Qısa bunu demək istəyirdim, qardaşlar. Müxtəsər. Allah Tealanın o dörd cür yolla insan yaratması təkcə insan. Bəs də ağıl sahibləri üçün. Bəs eləyir bu, əlhəmdülillah. İnşallah qısa olsun və faydalı olsun. Allah Teala işlərindən sonra faydalı olsun.